daşdan ağır nə var? İnsan xasiyyəti, xasiyyətdən ağır nə var? Söz, sözdən ağır, sözün düzü. Mən tənqid eləməyi xoşlayıram, çox tərifləməyi xoşlayıram. Gəl, haradasan yar, ey gülüzar, haradasan yar. Deyirlər ki, həkimin üç aləti var, dərman bitkisi. Bıçaq və söz. Sizdə birinci hansı gəlir? Ən yaxşısı bıçaq. Könül, mənə nağıl danış, dünərimə qaytar məni. Ələnməmiş, üyünməmiş, öz mənimə qaytar məni. İstənilə yenilik köhnədən pis olur. Qızların derincəsi, qəlbimin safincəsi, boş xəyalı, ey sevdalı yar.